Herkes salamlaşlar. Bugün avtoservisdeyiz. Biz de 2 gündür buradayız. İşe çıkmırız. Avtomobil düzmürdü. Bəs radiator getirdik. Peçin radiator ne olacak demişler. Sonra ne dediler? Pompa bir termostatı dediler. Onu zaten elədim. İndi ayın 15. O gelicek ayın 15'ine kadar. Başın soyuqdur. Bəxtimdən hava da minus 20 dereceye düşüb. Hiss olunan soyuqluq minus 20 dərəcədir. Yoxsa normal günlərdə minus 1 olurdu, minus 2 olurdu, minus 5'de belə işləyirdik. İndi ona görə məcbur yandırmış bir şey. Bir dənə də yeni tel verildi. Yeni bonusumuz var. 122 gedişə 7700 işləyirdik. Maşın biraz ılıqlanır zorla. Mən servisə gəlib gəyirəm belə. Həmdən hafta servisdə bir işim var, o problem deyil. Sadəcə mən əsas taksini bir günlük xərc üçün, bir də YouTube üçün işləyirdim. Belə əsl iş kimi deyil, ikinci iş kimi də onların üçün. Bugünümüzdə belə davam edəyə görək bugün nə olur. Bugün də bir gün vlog kimi çəkək. Canavarımız burada yatıbdır. Bizim canavarımız bu da Rüstəm əmrin canavarı Zettası. 994 Azərbaycan seriyasından sürür. Sırf onu fikirləşib al bu nömrəni. Bərabər getirmiş avarımdan. Bu da bizim canavarımız. Gəlmişik Kraska Padborna. Bugün servisin işlərlə məşğulam. Gündəlik bu işlərlə məşğulam. Sadəcə çox video çəkmirəm. Bugünkü videom günlük vlog olduğu üçün bugün bir videonu çəkəcəm. Kraska qarşıda da o tərəfdə avtu Kraska yazılı. 2-3 yerə baxdıq, tapa bilmədik. 2021-in Vestası, göy zərri rəngi var. Hazır Kraska axtarırıq. Vestan Rusiya buraxılış avtomobil olduğu üçün gözləyirik ki, Kraskası tapılsın. O da tapılmır. İndi davam edək yolumuza gedək. Görək nə olur. Ağsaqqal alıb gətirib. Maşallah. Çıxdıq işləməyə. Saçın başını dağınıq. Çıxdıq işləməyə. Marağa gördük, boşluqdur dedik. İlk müştəri aparaq. Davam eləyək, baxaq necə keçəcək bu günümüz. Budur müştərini düşürdük. 31 dəqiqə yolda olduq. Probka saatində görə, gözləməyə görə 35 rubl yazdı. 477 rubl da belə aldıq. İzləyici əbləşini düzbəyək. Nəzakətli sərnişini ilə. Yolda yeni müştəri verdi. Gedək onu dalıyacaq. Bir də yeni müştərimizi götürək. Sırf taksi günlüyü kimi yox, bunun sadəcə elə belə boşluq oldu. Həm avtomobil rastqoduna falan, onları görən həm boşluğa görə, sıxıntıya görə çıxıb işlənim. Nəyim, bəlkə elə bu zakazdan sonra, bəlkə də bir işdən də zakaz aparıb, belə gedərəm evə. Evə deyil, daha doğrusu hafta servisə gedəcəm. Yenə də bəzi işlərim var, işlər görməliyəm. Belə. Hava günəşlidir ama hiss edilən soyuq minus 20 dərəcədir. Bu pis bir göstəricidir. Dediyim ki, avtomobildə də tam isinmir. İstidir, düzdür, ılıqlıq var ama tam isinmir avtomobil. Problemlidir. Ona görə sərf eləmir ki, sırf taksiyə işləmək. Çünki özümə soyuq olur, özüm istəmirəm əslində işləmək, yoxsa belə işləyə bilərəm. Qalın giyinməyi də sevmirəm. Odur problem. Müştərinin yanına çatırıq. Bir də müştərini götürməyə. 400 metr. 400 metr 3 dəqiqə yazır. Probka, probka, probka. Şəhər dağılır probka ilə. 300 rubl yazdı. Nalit zakaz idi. Müştəri 500 verdi. Düz ızdasını qaytardım. Sağ olsun, 5 ulduz qoymağını xahiş elədim. Dedi, boyacam, cavan uşaqlar idi. Yolda probka çoxdur. Probka nisbətən qiymət də normaldır, elə zəif deyil. Baxım görüm, indi bir dənə normal nikafsint versəm, müştəri götürəcəm. Çünki evə yaxınam. Verməsə də at qaz eləyib, liniyam bağlayıb. Biraz evə keçərəm, evdə biraz başımı qatıb, sonra yenidən servisə qayıdaram. Yol bu vəziyyətdədir. Girək
Linyaya canlı baxaq nə klient verir. 119 gedişim qalıb, 7400 rubl verəcək. Bugün ikinci günüdür gedişim. Bugün də tamamlansa, bugün saysaq 6 gündür, bugün saymasaq 5 gün qalıb. Sadəcə imtahanlarım olacaq. Sabah saat 8-də universitetdə olmalıyam. İmtahan deməyək. Zaçotlarda saat 8-də universitetdə olmalıyam. Saat haradasa 11-12-ə qədər orada olacam. Yoxsa bu gecən işləyə bilərdim. Bir daha ayın 17-si deyəsən, o vaxta canama işləyəcəm, gözləməyəcəm. Bəlkə işlədim, yəni 119 gediş etsinədir. Günə 20 gediş düşür haradasa, bu gün saysaq. Günə 20 gediş düşür, 20 gedişdə axşamlar tamamlamaq rahatdır. Bu saatlarda biraz çətindir. Linyamız açıqdır, hələ müştəri verməyib bizə. Gedək evə tərəf. Plus 70-lə müştəri verdi, yaxın məsafə yazdı. Girdim, götürdüm, 400 metr apardım, 161 rubl. Yaxşı qiymətdir, o pis qiymət deyil. Özümün də xoşuma gəldi. Allah belə müştərilərdən versin bizə. Belə müştərilər verdiyiniz insan həvəs artır, yenə işləmək istəyir. 500 metr müştərinin arxasınıza getdim, 400 metrdə müştərini apardım. Allah şəfasını versin, ayağından it işləmişdi müştərini. 4 nəfər idilər olmağına, xəstəxanadan çıxartdılar, evə apardılar. Allah bərəkət versin, bir iki dənə də davam edəyə görə indi necə olacaq. İndi orta məsafə gəldi, arxası 3-4 kilometr yəqin apararam. Bəlkə 8-10 kilometr də verir, orta məsafəni çox verir. Nəsə işləyirik. İndi yaxın məsafədən elə yolda gedərkən, üç dənə apararkən yaxın məsafədən yenə zakaz gəldi. 380 metr qırağdan zakaz gəldi. Gedirik müştərinin arxasıca. Burası əmsal aşağı idi, yenə də yaxın məsafə olduğuna görə götürdüm. Şükür, indi binaların arası normaldir, normal vəziyyətdədir, neçə gündür qar yağmır. Maroz çox oldu, uşaq da çox oldu, ona görə bərkidir qar, maşın gedə bilir yenə. Yağış yağında ya hava istiləşəndə yumuşalır, palçıq kimi olur və avtomobil idarə eləmək mümkün olmur. O. Deyəsəm bu videomuzda taksi günlüyü kimi oldu, amma gündəlik vlog kimi çəkirəm bunu. Ələ ki baxdım var, ələ ki boşluqdur, mənliyə bir iş yoxdur. Mənə zəng gəlsə taksini diyandıracam linyadan, müştərini düşürəcəm linyanı diyandırıb, müştərini necə düşürəcəm, adresini aparacam yəni. Adresi aparacam, linyadan çıxacam və gedəcəm işimi dalayacam. Çatdırıq müştərinin adresinə. 50 metr qalıbdı. Müştəri zakazı bura vurub, amma özü burada deyil. Özü də gəlir. Deməli, yaxın məsafə idi, uzaq deyildi. 213 rubl yazmışdı. Müştəri sağ olsun, 250 rubl verdi. Statusu istəmədi. Hər şey yaxşı davam edirdi. Əmsal 140-dı şəhərdə. Qısa məsafələr verir, əmsalla verir, yüksək məbləğlər. O da işimə yarayır, mənim həqiqətən yaxşıdır. Sadəcə selfinin yoxlanışı gəlibdir, akkantın amadım olmadığı üçün. Fotokontroldan mən keçəmirəm. Məcbur işi belə diyandırmalıyam, qayıtmalıyam avtoservisə. Hava da çox soyuq idi gecə. Gecədən bəri elə stoykalar donubdur avtomobilin. Amazatçıları səs eləyir, şıq-şıq eləyir, hər dəfə maşın yerləndikcə xırç-xırç qıldıyır. Belə nə olacaq, nə olmayacaq bilmirəm. Avtomobil gəlir qabaqdan, inşallah bura girər o. Ah, o mənə yol verdi, sağ olsun. Gedək biz çıxaq. Gedək indi servisə fotokontrol keçəriyəm də yəqin işi diyandıraram da. Saat 1:16 dəqiqə qalmışdan.
saat 11'de geçtirmiş arkadaşlar. İyi peş müştere apardık. 111 rubl. Pul işledik. Faizleri çıkmakla. Hidmet hakkı 266, 35, 300 rubl komisyaya çıkıp təxmini. Budur, yaxşıdır məncə işləməyə dəyər. Sadəcə gör, dediyim kimi indi bəxtim gətirmədi, belə oldu. Davam edəyək. İndi avtoservisə gedəcəm. Bəxtimdən oldu, nədən oldu. Oradan da zəng gəlmişdi. İşləri var idi məndən, gedim. İşlərimi həll edeyim, daha doğrusu mənim işim çıxdı. Gəyim o işlərimi həll edeyim. Bu da kontroldən də keçərəm hazırdı yanaram. Sabah səhər imtihanım olmasaydı yaxşıydı. İmtihan deyirəm yenə də Leksikam olmasaydı yaxşıydı. Qıza çox verməliyəm, Leksikaya girməliyəm. Bu işlərim var. Onları əll eləməliyəm. Ondan sonra başqa nə deyim? Heç nə. Amma sabah axşam 6-cı gündür. Sabah axşam yaxşı iş gündür. Sabah çıxıb işləyəcəm. Çalışacağım gecə səhər işləyim. Belə gün orta səhər də çıxmaq fikrim var. Biraz gün orta da çıxacağım. Çox probkaz olsa elə çıxmayacağım. 6-cı gündür amma probka olan deyil. Qiymət aşağı olacaq sadəcə gün ortanı. Əsas gecə qiymət olacaq. Saat 9-dan sonra iş başlayacaq. Əsas iş saat eləri. O vaxtlarda çətin minyaya gedim. Çünki işlərim olur mənim. Atamı işdən götürməliyəm. Evə aparmalıyam. Atam əlimi işdən götürüb onları evə aparmalıyam. Atam da sağ olsun yemək verməmiş, buraxmır məni. Yemək yiyəndən sonra çıxa bilirəm ancaq. İş dalıyca falan. İnşallah yaxşı olar, davam eləyək. Çıxaq gedək servisə. Servisdəki işlərimizi həll eləyək. Avtomobildə şükür yaxşı dalındı, verdiyim bir problem falan çıxmır. Yaxşı gedir hər şey. Köhnə problemləri qalmışdı yarımçıq, onları əldə edim elə keçən həftənin qazancını ancaq avtomobilin üzərinə qoydum. Dediyim kimi yenə. Heç nə. Yenə də bir şey olsa videoya davam edərəm. Hələ ki, gedirəm sevinsə. Axşamınız xeyir dostlar. Saat haradasa 12-yə qalıb. Arendaya verdiyimiz grant dediyinə görə antifrizin qaza gedən patrufkası parklayıbdı. Yolda qalıbdı. 8 kilometr qıraqdadır. İndi gedirəm maşının arxasınıza. Baxın görüm, əgər düzələsəydi sayaq üstü düzəldərəm. Düzələsəydi sizi gətirib servis atacağım. Səhər düzələr. Heçin indi gedirəm onun dalınla. Həqiqətən yatmağa hazırlaşırdım. Sabah səhər tezən universitetdə olmalıyam, ata gedib işə aparmalıyam falan. Daha tez oyanmalıyam onun üçün. Çıxaq gedək yola. Allah xeyrini versin, görək nə olur. Davam edək elə. Davam edək yola, əmi zəng eləmiş dində. Çöldə də maroz var. -22-li hiss olunan. Yazıq soyuqdan donur. Məndən xahiş elə də gəl, alınırsa biraz tez gəl. Saat 1-ə qalıb, maşının işini əldə elədik. Əmlər oradadır, görən niyə çıxmadılar. Gəyəm, baxım onlara. 3 maşın gəlmiş, maşının işini əldə elədik. Çıxırlar bir-bir. İntikalarımız uzaqmışsa, bu da qrantımız. Əmlər getdi, avtoş arıb. Allah sana sağ edəsin. Gecə vaxtı, gecə vaxtı sağ olsun, əl attı, düzəltdi onu. İndi qayıdıram evə. Bu gecə işləmək istəmirəm. Dediyim kimi, səhər 15-də olacam. Ona görə işləmirəm bu gecə. Əmrin maşında Kalaşnikov axır. AK-47. 50 çatdıq dostlar. Seyranımızı park elədi, öz pəncərəmizin altındadır. Getdik, işləri yoluna qoyduq. Bugünkü logumuz da belə. Saat 1-dir, arqası 2 işləri yenicə. Gidək, girək evə. Səhər tezdən universitetə getmək lazımdır, onu hazırlaşmaq lazımdır.
Bugünkü vlogumuzu da burada sonlandıraq. Gecəniz xeyirə qalsın.